Zamanın pillələriyle. Bu sözleri hansısa bir roman başlığına çıxartmaq, yaxud memuar, avtobiografik əsərə də yaraşdırmaq olar. Lakin bu, haqqında danışacağımız rəssamın fərdi sərgisinin adıdır. Bu sərgi 75 illik sənət adamı üçün hardasa hesabat xarakteri daşıya bilər. Qeyd etmək lazımdır ki, sənətdə zamanın pillələri daha çətin, daha məşəqqətli olduğundan belə sərgilərin önəmi də iki qat sayılmalıdır. Axı rəssam bu zaman axarı ilə pillələri addım-addım qalxdıqca, həm də havasını udduğu, suyunu içdiyi ölkəsinin də nüfuzunu qaldırmış olur. Hələ başqalarının məmləkətimizə olan ehtiram və sayğısı birbaşa olaraq belə sənətkarlardan asılıdır. Necə ki, vaxtı ilə bu işi görən sənət adamlarımız yetərincə olub. Səttar olub, Toğrul olub, Tokay olub və bu siyahını uzun-uzadı davam etdirmək olar. Bugün də sıralarımızda bu zaman pillələri ilə son dərəcə inamla və layiqincə irəliləyən sənətkarlarımız var. Bizim bugünkü qəhrəmanımız kimi. Sənət cəmiyyəsində böyük şəxsiyyət, istedadlı rəssam kimi tanınan Azərbaycanın əməkdar incəsənət xadimi, Milli İncəsənət Muzeyinin direktoru Çingiz Fərzəliyev kimi. Zamanın pillələri ilə, bu yaxınlarda keçirilən sizin fərdi sərginiz məsbələ adlanır. Bu sərgini hətta xatirələrinizin dalğa axarı ilə səyahəti də adlandırırsınız. Bu səyahət Çingiz müəllim üçün necə olub? Çox qütblü sənət marafonu adlandırmaq olarmı? Fərqədən, bilirsiniz, bu yaşda fərdi sərgi eləmək, o bir tematikaya həsr olunmuş əsərlər göstərmək. Mən istəyirdim ki, bu maraq oyadam cəmaatda. Bu 50 il ki deyirlər, bu yaradıcı ömrümə həsr olunmuş. Nə qədər biz hissiyyatlar keçirdik, nə qədər zaman dəyişdi, nə qədər hakimiyyət dəyişdi, nə partiya dağıldı. Elə şeylər oldu ki, təsvirimizə gətirə bilməzdik ki, bu belə şey ola bilər ömrümüzdə. Amma alındı. İndi gələn adamlar da hamısı olmasa da əksəriyyəti bunu görüblər. Mən onu görsətmək istəyirdim. 60-cı illərdən başlayaraq, ta 2000-ci illərə qədər nə qədər biz etaplar, periodlar yaşamışıq.
Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının professoru, Rusiya Rəssamlıq Akademiyasının fəxri üzvü, Özbəkistan Rəssamlıq Akademiyasının, Cambridge Universitetinin Beynəlxalq Biografik Mərkəzinin fəxri professoru olan Çingiz Fərzəliyevin Təsviri Sənət Dövlət Ekspert Komissiyasının sədri kimi mütəvazilliyini, təvəzzükarlığını nəzərə alıb, bu siyahını daha da uzatmamaq olardı. Amma bütün bunlar müxtəlif ölkələrin, fərqli təşkilatların rəssamı olan diqqətinin nümunələridir. Həm də bu ödülləri və fəxri adları sadalamaqla Çingiz müəllimin sənətdə keçdiyi yola bir növ işıq salmış oluruq. Azərbaycanın əməkdar incəsənət xadimi Çingiz Fərzəliyev 2010-cu ildən Azərbaycan Milli İncəsənət Muzeyinin direktorudur. 2018-ci ildə Azərbaycan təsviri sənətinin inkişafında göstərdiyi xidmətə görə Çingiz Fərzəliyev şöhrət ordeni ilə təltif edilib. Birinci, mən çox şadam ki, belə veriliş çəkilir. Doğrudan da mən Çingizi 40 ildən çox tanıyıram, sevirəm, biz dostuq. Ümumiyyətcə, başa düşürsünüz ki, onun adından da mənim xoşum gəlir də, təbii ki, Çingiz Turadi. Amma bu zarafatdır və mən sizə deməliyəm ki, çox maraqlı insandır, çox istedadlı rəssamdır, çox geniş kruqazoru var. Nəinki rəssamlıq üzrə, ümumiyyətcə, mədəniyyətlə bağlı. Mən onun sərgisinə vaxtında gələ bilmirdim, xaricdəydim. Sonra bir-iki gün keçəndən sonra gəldim, insanlar yox idi və mən tək gezib, onunla bir yerdə gezdik və bir gezib baxırdım, doğrudan da mən bilirdim təbii ki, bu çox istedadlı rəssamdır, mənim çox xoşuma gəldi. Я думал, что какое-то время, что Чингиз отложил на второй план свою творческую деятельность как художника, но был очень приятно удивлен, когда увидел его последнюю выставку с таким хорошим названием «По ступеням времени». Да, ну это тоже так солидно очень названо, но выставка и сама по себе очень солидная. Там много очень картин обстоятельных, сложенных, тематических. Много есть пейзажей, натюрмортов, разное. Выставка очень разная, и это тоже очень хорошо. Так что эта выставка, которую я посмотрел, на меня произвела тоже хорошее впечатление, о чем я ему сказал. Bu sizin ilk fərdi sərginizdir, belə çıxır, hə? Azərbaycanda böyle. Mənim fərdi sərgilərim olub, Polşada, Finlandiyada, Amerikada olub, Hindistanda olub. Neçə dənə sərgim, amma Polşada bir neçə dəfə, Azərbaycanda birinci dəfə. Və niyə birinci dəfə? Sizə mən deyim, mən çox tələbkaram özümə qarşı. Ruslar deyirlər, ne pahvalirsam sibə, nikto ne pahvalir sibə. Mənə nə sərgiyə baxanda xoşuma gəldi. Mən bu 50 il ərzində o saflığımı, təmizliyimi itirməmişəm. Qorub saxlamışsınız. O da, o cavanlıq, o optimizm qalıb məndə. Mən mədəl qalırdım bu illər ərzində. Çingiz, niyə sən öz sərgini, şəxs sərgini təşkil eləyə bilmirsən? Sən belə təşkilatçısın, o boyda muzey, o ayrı bir söhbətdir. Deyirdi ki, mən hələ çox özünə tələbkardır, bilirsiniz. Və son dərəcə təvəzzükar bir insandır. Bu sərgi o qədər təsirli idi hamıya. Hamı elə bilir ki, açıldı, bəs Çingiz böyük rəssam, biz bilmirdik. Belə oldu, bəlkə belə də lazımdır. Çünki tez-tez hərəsəsində bir sərgiləri təşkil eləmək o qədər də yaxşı deyil. Amma Çingiz nöqtəni vurdu, %100. Hər bir insan nəhəng kainatın ümumi ayrılmaz hissəsidir. Şüarçılıq qiyafəsində görünən, şablon kimi səslənən bu fikir, əslində rəssamın cəmiyyətdə öz rolunu dərk eləmək vasitəsidir. Ona görə ki, onun bütün yaradcılığı hər şeydən əvvəl özünə xitabı, özünə müraciətidir.
Buna Çingiz Fərzəliyevin müntəzəm şəkildə özü ilə söhbəti də deyə bilərik. İlk baxışda daxili monoloq kimi görünən bu söhbət sonradan rəssamın əsərlərinin dünyaya çıxışı üçün təkandır, əvəz olunmaz vasitədir. Fırça ustası onları geniş auditoriyaya təqdim etməklə digərlərinin də bu özünü dərk etmədə iştirakına rəvac vermiş olur. Çingiz'in o daxildə olan gözəlliyə münasibəti bilinir. Bax, bu yaxında onun sərgisi açıldı və mən istəyərdim bir daha onu təbrik eləyəm. Ona görə ki, bir çox zaman o öz əsərlərini göstərmirdi. Amma bu axırıncı sərgidə çox maraqlı bir sərgi açdı və mən deyərdim ki, o rəssam kimi göstərdi ki, o bir yerdə durmayıb və doğrudan inkişaf eləyir. Və məni çox bu sevindirdi. Bizim muzeydə sərgilər çox olur, mədəni tədbirlər də çox olur. Lakin bir şəxsiyyətin, bir insanın yaradıcılığı prosesi bu cür mükəmməl, bu cür ətraflı və bu cür özü-özünə qarşı çox səmimi və eyni zamanda cəsarətli olmaq nöqtəyi nəzərindən bəlkə mənim həyatımda birinci belə bir sərgidir. Bu sərgi müəllifin 60-cı illərdən, yəni sənət sahəsində ilk addımlarından başlayaraq bugünə kimi onun bütün fəaliyyətini özündə əks etdirib, cəmləşdirib. Ümumilikdə bu sərgi əlbəttə ki, eyni zamanda öz yaradıcılığı ilə bərabər dövrümüzdə, zəmanəmizdə baş verən böyük bir hadisələrə elə bil ki, müəllifin belə deyək də bir illüstrativ formada əksidir, daha doğrusu fəlsəfi daxilindən keçirilmiş əksidir. Mənim ən sevimli onun əsəri ananla bir yerdə onlar otururlar, ana, oğul, ana neysə tikir. Çox təsirlidir, çox. Bilirsiniz, hər kəs o əsərdə öz ananı yada salır. Fəlsəfi əsərdir də, işin adı köhnə sahaddır. Nə drama gedir ailədəsə, o sahadın arasında. Baxtiyar Vahabıcadan sorur, illərə nə var ki, bu dünya bir yandan doşalır, bir yandan dolur. Görürsünüz, orada üç dənə stul var. Mən anamdan oturmuşam, atamın stolu boşdur, burada biri getdi, vaxt özünü sayır, gedir. Çingiz Fərzəliyev 1943-cü il noyabrın 20-sində Bakı şəhərində Əbdülməcid Fərzəliyevin ailəsində anadan olub. Mən ailədə ən kiçik uşaq olmuşam. Mənim 5 dənə bacım var, mən axırıcı son 5-yəm, bir dənə qardaşam. Mən olanda mənim atam 62 yaşın içində idi kişi. Çingiz müəllimin müharibə illərində doğulan bir insan kimi xasiyyətindəki lütfkarlıq, mərhəmətlilik çox nəzərə çarpır. Bunu dostları da qeyd eləyir. Çox mülayim xasiyyətli, çox mərhəmətli, çox ürəyi açıq, çox sadiq bir insandır. Bu da təsadüfidir. Bilirsiniz ki, Çingiz böyük bir ailənin evladıdır və onun 5 bacısı var və o 5 bacının yeganə qardaşıdır, özü son 5-likdir. Yəni, o gözün açandan o qayğını, o məhəbbəti görüb bacıları tərəfindən, valideynləri tərəfindən və bu xüsusiyyətlər onun özünün fəlsəfəsinə dönüb. Çingizin xüsusi fəlsəfəsi var, həyata yanaşması var. Я не люблю выскочек, я не люблю выпячивать себя. Скромность – это моя отличительная черта. Таким же скромным человеком был мой папа покойный. Во-первых, он был очень красивый мужчина, очень представительный. Всегда одет. Это, наверное, от него как-то исходит.
я помню наши воскресные обеды, воскресные завтраки. Вот длинный был стол, во главе стола сидел папа. Рядом с папой, вот, с правой стороны сидел я. По ту сторону сидели девочки. В самом конце стола напротив папы сидела мама. И притом у нас, чтобы из кастрюли там налить, всего этого не было, был супник. И мама распределяла каждому все прочее. Первым она относила это папе. Но папа не дотрагивался до еды. Görüyorum bu hanım özüne nece sonra gördü ki dibi kalıp ben de böyle az kalıp öz tarikasını götürüp aparırdı onun kabağına onun tarikasını getirip özü yerdi. Это высшее благородство. Вы знаете, папа заложил традиционность, его авторитет, его внешний вид. Жаль, что я не написал ни на его одного портрета. Тогда еще был совсем маленький. А по фотографии не могли бы написать? Нет, не хотелось как-то. Не хотелось. И вы знаете, мать ты любишь по своей природе. Первые ощущения мира – это тело матери, это ее тепло, это ее дыхание. Не любить мать невозможно. Даже самые великие преступники матерей своих боготворят. Вы знаете, отец – это немного автономное существо, его авторитет появляется позже. Когда чем больше твой возраст доходится до возраста отца, когда ты оказываешься в его шкуре, когда ты, проблемы, которые у него были, появляются, ты начинаешь ценить этого мужчину. И вот я чем больше рос, тем больше я ощущал и тем больше появлялось уважение к моим отцу. Ama benim rahmetli anam çok böyle sert kadınıydı. Menden böyle iradeli adam eleyen benim anam olup. Çok talepkarıydı. Özde şikayetle zaten arası yok idi. Onun bir sözü var idi, diyor. Ağzın dolu kan da olsa ut gören olmasın. Sen şikayetle benim üstüme gelme. Mən məktəbdə adam dava eləyəndə, üzümə cızılı, mən gəlib anama onu görsəlməyəcəyim, taqsırkər məni biləcəkdi. Bilirsiniz, mən gərək elə eləyəydim ki, mənə söz gəlməsin. Onun rəssamlıq sənəti ilə ciddi tanışlığı Əzim Əzimzadə adına rəssamlıq məktəbində başlayıb. Bu sənətin sirlərinə dərindən bələd olmaq üçün 1973-cü ildə Surikov adına Moskva Dövlət Rəssamlıq İnstitutunun qapıları bir çox sənətkarlarımız kimi hörmətli rəssamımızın üzünə açıldı. Allah rəhmət eləsin, belə bir xalq rəssamı var idi, Nadir Abdurrahmanov. İnandırıram sizi, mən ondan gözəl adam dünyada görməmişəm. Məndə yaxşı cəhətlər varsa, bəlkə mən o kişidən qəbul eləmişəm. Mən Moskvada 6 il oxudum. Bir dənə müəllim elə mənə münasibət göstərmədi. O qədər ürəyini açıb qoymadı. Heç kəs, никто не выкладывается. Особенно. Вот это был единственный человек, который искренне учил и хотел добра. Tələbəlik illərini, gənclik çağlarını bu yolda özünü dərkə, forma, janr axtarışlarına əsr eləyən Çingiz Fərzəliyevə heç şübhəsiz ki, Toğrul Nərimanbəyovun, Tahir Salahovun təsiri misilsiz idi. Sənətimiz akademikdi, realistik məktəbdir də. O mənə çox yaxın idi. Tahir də onun çox böyük ustası idi. Hindiyəcən də qalıb, o deyirlər, veliki master, o maestradır bu adam. Ayrı cürə. Tahir görən kimi, Tahirin Tahir deyirlər, götürür, belə kömürdən çəkir xolustun üstündə. Lineyka zadı lazım döyür. Ya da bax, əlində quru verir. Düp-bədüz, 360 dərəcə. Bir dənə ora-bura, belə
onun içinde o derecede məharət var. Məharət var. Ama Toğrul Nərimanbekov cavanlıq da da öz yerində de. Bu bayram var idi ya Toğrul Nərimanbekov'da. Onu da valeh məni etməyə bilməzdi. Sevirdim. O rəngləri, o rus deyirlər, buistva krasik. Mən istədim onu cəmləşdirəm. Bilirsiniz, mən əsərlərdə də görürsünüz, o Toğrulun, Tahirin bu diqqətliyi var. Toğrulun da belə əlvan rəngləri. Sonra görürsünüz, 66-cı ildə gənclik sərgiləri var idi. Mən orada işləmişəm bu Toğrulun üsulunda. Qolumu da yazmışam, Toğrul yazdı, Toğrul, tam 65 mən yazmışam, Çingiz, özü də qırmızı rəngdə 66. Elə uşaqlıq idi. Demək olar ki, bütün rəssamlar bu prosesdən keçiblər. Belə bir şeydir, faktdan, tez-tez incəsənət tarixində rastlaşmaq olur ki, hansısa bir adam, hansısa bir rəssamın təsiri altında olur, ömrünün axırında kimi burada da qalır. Lakin bu sərgi onu göstərir ki, yox, belə olmayıb. Çingiz Fərzəliyev bir şəxsiyyət kimi davam edib öz yaradıcılığını, bu axtarışlar nəticəsində öz üslubunu, öz dəsti xəttini tapıb və bu elə bil ki, bunun üçün bir istinad nöqtəsi olub. Müxtəlif dövrdə daha da irəli gedərək başqa-başqa sənət sahələrini, başqa-başqa sənət üfüqlərini özü üçün açıb. Çingiz Fərzəliyev Respublika, Ümum İttifaq və Beynəlxalq sərgilərin iştirakçısı kimi fərqlənəndə hələ təqvim 1966-cı ili göstərirdi. Rəssam hələ gənc yaşlarındaykən SSR Rəssamlar İttifaqı kimi nəhəng təşkilatın üzvü olub. İllərin bir-birini əvəz etməsi, ictimai formasiyaların dəyişməsi Çingiz müəllimin nailiyyətlərinə kölgə sala bilməyib. Necə ki, Sovet dövründə bir sıra uğurlara imza atmışdı, eləcə də müstəqillik çağında bu nailiyyətlərin ardı gəldi. Когда у нас в Баку появилась первая, между прочим, в республике неформальная организация, так называемая, это было БЦИ, Бакинский центр искусств. Мой сын фактически, он и Фархат Бадалбейли основали этот центр искусств. И продолжалась эта работа Бакинского центра искусств очень активно. Вот с тех пор я Чингиза знаю, потому что он тоже там принимал активное участие в этой организации, участвовал во многих мероприятиях и внутренних, и внешних, творческих, организационных. И фактически он принимал активное участие в руководстве этой организации. Я тоже туда ходил довольно часто, и я с ним виделся, встречался. Bakın Cəsənət Mərkəzinin günləri Dubayda, Fransada, Houstonda, Moskvada, Danimarkada, yəni o çətin illəri idi. Və faktiki olaraq Azərbaycan blokadada idi. Yeganə bir qeyri-hökumət bir təşkilat idi o Bakın Cəsənət Mərkəzi və biz orada çox çalışdıq ki, sərgilər təşkil eləmişik, konsertlər təşkil eləyirdik. Çingiz beynəlxalq əlaqələrlə əlaqədar çox fəal idi. Çingiz müəllim özü rəssamdır, onun incə zövqü var, onun çox kübar tərzdə hər bir şeyə yanaşma tərzi var, öz üslubu var. Çingiz müəllim çox obyektivdir, o insanlara obyektiv yanaşdığı kimi o sənətə qarşı da obyektiv münasibət bəsləyir. Çingiz müəllim rəssam olduğu qədər onun əsərlərinə baxdıqda
Biz orada büyük dəqiqlik görürük, orada büyük nizam intizam görürük. Yani her bir obrazın, her bir sürətin, her bir tutaq ki, mənzərənin işlənməsində, rənglərin verilməsində, koloritdə bir nizamlılık olduğu kimi, onun gördüyü işlerin özünde de bir nizamlılık var. ...25-30 il öncə incəsənətdə müxtəlif dəyişikliklər olsa belə... ...siz fundamental sənətə sadiq qaldınız. Bir çoxları abstraksiyonizmə və yaxud da ki, başqa istiqamətlərə üz tutdular... ...amma siz realizmdə qaldınız. Bunu necə izah etmək olar? Deyim mən sizə. Bu, bilirsiniz, mən özümə sadiq qalmışam. Mən bunu bacarıram. Mən bunu sevmişəm. Mən bunu öyrənmişəm. İndi necə olur ki, mən bunu atım qırağa, indi mod belədir, mən eləmərəm. Mən nə bacarıram, onu eləyirəm. Xoşunuza gələr, qəbul eləyərsiniz, xoşunuza gələr, mən qəbul eləyərsiniz. Demək, bir başqaları kimi də, siz də deyə bilərsiniz ki, klassika, ənənə heç vaxt dəbdə olmur və heç vaxt dəbdən düşmür. Bu prinsip sizin üçün də xarakterikdir. Düşməzdir. İndi mən sizə deyim ki, bu mod var idi ya, o da bir balaca kənara keçir, o klasika qalır. O sərgidə o əsərlərdən birisi cəmaatın çox xoşuna gələn o bayraqlı əsər oldu, o sosializm. Əsər 75-ci ildə SSRİ Mədəniyyət Nazirliyinin mənə müqabiləsi idi. Oradan da bu əlvan iş mənim üçün bir əziz işlərdən birisidir. Cavanların arasında birisi mənim obrazımda var. Ha, bu oğlan mənəm. Öbürsi ortada dayanan kadın mənim anamdır. Bu mənim bacım qızıdır. O sərgi olasıydı ölkənin cavanlığı, gəncliyi. Moldestranı. İndi mən də fikirləşdim belə bir şey. Bu o elə vaxt idi ki, heç birimizin ağlına gələ bilməzdi ki, bu bayraq enə bilər, Komünist Partiyası ləv oluna bilər, əsəri olmaya bilər. Əsər necə adlanır? Əsər susmayan mahnı. Bu əsər iki qrupdan ibarətdir. Düz əsər yarıdan bölünür. Yaşlı nəsil, bir də cavanlar. O yaşlılar oxuyan mahnını cavanlar davam edir. Bu balaca uşağın əlində olan bayraq, o da vaxtilə qırmızı bayraq idi. Heç kəsə məğluma gələ bilməzdi ki. Amma bu, mən bu işi keçən illəri təkrar edəndə, bəlkə də ona görə ki, bu Rusiya Mədəniyyət Nazirliyinin şəxsiyyətidir. Mən çalışdım onu gətirməyə, Bakıya, bir az çətin alındı, mən bunu təkrar etdim. Yenidən təkrar etdim. Uca bu dəfə eləyəndə uşağın əlində fikir verirsiniz Azərbaycanın bayrağı. Bunlar hamısı uçuldu, getdi, amma o bayraq qalxdı, yüksəldi. O deyil, bir dəfə deyil qalxan bayraq, bir dəfə enməz. Necə olub, elə də alındı.